Mənə bax, de görüm, onun əməliyyatını kim eləmişdi? Bircə demə ki, özün eləmişsən, gözəl. Mən özüm eləmişəm. Necə yəni? Mənə bax, görüm. Batır. Onu niyə burada saxlamsan, ayaqmaq, hə? Niyə onu xəstəxanaya aparmamsan? Mənə pul lazımdır. Bacımın evinin sənədlərini gətirmişəm. Onları sənə verərəm. Bu hələ başlanğıcdır, xalacan. Düzünü desəm, bu əməliyyat çox böyük əməliyyat sayılır. Siz pulu kimin verdiyini bilmədiniz ki? Biz bir qərara gəlmişik. Gülnarə sənə ərə getməyə razıdır. Onun axmaqlıqları gündən günə azalmır. Əksinə artır. Bizim səhv eləməyə haqqımız yoxdur. Hə, aydındır. Gəlin, işə başlayaq. Yalvarıram, ay Allah. Oğlumu da, ərimi də mənə geri qaytar.